Hər vaxtınız xeyir, əziz izləyicilər. Müqəddəs Ramazan bayramının gəlişi münasibəti ilə hər birinizi təbrik edirəm. Və bu günlərim, demək mən Ramazan münasibəti ilə bir xonça hədiyə hazırlamaq istəyirəm. Bu hədiyə oruc tutan birinin bayram münasibətini təbrik eləmək üçün də verilə bilər və yaxud da nişanlı cütlükləri də qız evinə bayramlıq kimi də aparıla bilər. Və bütün oruc tutanların orucunun qəbul olmasını diləyirəm. Demək, düşünürəm ki, bu xonça biraz standart xonçalardan fərqlidir və inanıram ki, sizin də köməyinizə çatacaq. Əgər bəyənirsinizsə, siz də rahatlıqla evdə hazırlaya biləcəksiniz, çünki bütün detallarını ətraflı şəkildə burada izah etmişəm. Burada ən əsas olan şey bu ayparanın hazırlanmasıdır. Bu ayparada, ay fiquruda özü 2 dənə ayparadan və iç arı kəsmədən, çöl arı kəsmədən ibarətdir. İlk öncə bunları kartondan kəsəcəyik. Belə bir ay çəkmək üçün bizə bu dairəvi hissəni çəkmək üçün bir şey lazımdır. Ev şəraitində isə bunu hər hansısa bir qazan qapağı ilə və yaxud da süzgəcin alt hissəsi ilə, yəni yumruğu nə əşya tapsanız ondan edə bilərsiniz. Tutaq ki, mən demək ən böyük belə bir süzgəc tapdım, süzgəci qoydum, dairəni yarım dairə çəkdim, tam dairə çəkmədim, baxın, yarıdan çəkdim. Daha sonra isə əlimlə təxminən kənarlarını düzəltdim, yəni bu hissəni apardım. Burada çətin bir şey yoxdur, istədiyiniz formada çəkirsiniz, əgər qalındırsa onda biraz buranı azaldırsınız. Və beləliklə, ay forması alınır. Əsas bu, yarım dairədir. Yarım dairə olandan sonra buranı əlinizlə təqribi formada çəkirsiniz. İndi bundan bir neçələrini də əlavə kəsəcəm. Demək, burada əsas iş ay fiqurunu yaratmaqdır və bir daha qeyd etmək istəyirəm. Bu ay fiquru gördüyünüz kimi 2 dənə ay parıdan ibarətdir və onu İçəridən və çöldən birləşdən ara kəsmələrdən, bu içəridən birləşdən ara kəsmə kardondur, üstünə konfetləri yığmışıq və bir də gördüyünüz kimi çöldən birləşdən ara kəsmə kardondur, yəni iki dənə ayparanı bir-birlə birləşdirir. Demək, bu ayparaları kəsdim və bütün hər kardonu iki ədəd kəsəcəm, çünki kardonum burada nazikdir, qalın olsun deyə 2-2 kəsirəm. 2 dənə ayparanı kəsdim, onları silikon kley vasitəsi ilə birləşdirirəm ki, qalın olsun. Digər aypar üçün də 2 dənə kardon kəsmişəm, onları da birləşdirəcəm, qalın olsun. Və burada gördüyünüz uzun kardon çöl ara kəsmədir. Yəni, bayaq göstərdiyim çöl ara kəsməni, çöldən ayparaları birləşdirən kardondur. Onun enini nə qədər istəsəz götürə bilərsiniz. Məsələn, siz içəri ara kəsmənin, çöl ara kəsmənin eni eyni olmalıdır. Çünki ayparamız standart olsun deyə. Siz əgər çox konfet yığacaqsınızsa, konfetlərin sayına görə konfetləri yan-yana qoyub o qədər en hesablayırsınız. Mən 4 cərgə konfet yığacağım üçün 4 cərgə konfetə görə en hesabladım və o eni də kəsdim. Demək, mən 13 cm enində o kardonu kəsmişəm. Uzunluğu isə ayparanın kənarlarını aparacaq qədər kəsilir. Çünki o, həmin uzun kardon çöldən ayparanın kənarlarını örtməlidir. Mən kəsdiyim qısa olduğu üçün ona əlavə qısoqlar da birləşdirirəm. Çünki kəsdim, kardonumun qıraqlarından kəsmişdim, iki getməsin deyə görmüşdüm ki, qısadır. Ona görə də əlavə pay olaraq da kəsi buna birləşdirmişəm. Və bu çöl ara kəsməni də yenə iki qat edirəm. Dediyim kimi, nə kəsmişəmsə, ayparalarım, çöl ara kəsməm, içəri ara kəsməm, hamısını iki qat edirəm. Bundan sonra keçirəm bunları üzləməyə. Ayparaları mütləq əvvəlcədən üzləmək lazımdır, çünki onlar sonradan üzləsə, orada qırışıq falan ola bilər, onların ətrafı dairəvi olduğu üçün çətin ola bilər. Ona görə də əvvəlcədən üzləyirəm və kənarlarını bu formada qayçı vasitəsi ilə kəsirəm ki, onu içəriyə qatlamaq rahat olsun. Belə kəsməsəm, kağızı içəri birbaşa qatlasam, orada qırışlar yaranacaq. Amma kəsirəm, sonra kley vururam, onda qırış yaranmadan kağızı içəri doğru qatlayıb rahat həmin ayparaları üzləmiş olacağam.
Demək, aypalarım hazır olduqdan sonra bir aypalanın qırağına həmin arı kəsməni yapışdırıram səliqə ilə. Düz aypalanın ən böyük kənarı ilə gedirəm, çöl tərəfindəki hissəsi ilə gedirəm. Dairəvi, necə ki aypalanın o tərəfi dairəvidir, həmin dairəvi formada da arı kəsmə kardonu oraya yapışdırıram. Çalışıram ki, heç bir əyrilik olmasın. Orada xırda əyrilik olsa, ayda o əyrilik görünəcək və o da çox səliqəsiz olacaq. Gördüyünüz kimi aypalanın qırağı ilə və aypalanın içərisindən, çölündən yox, içərisindən, kənardan onu arı kəsməni yapışdıracağım. Bir aypalıya arı kəsməni yapışdırandan sonra digər aypalanı da həmin arı kəsmənin boş qalan hissəsinə yapışdıracağım. Və beləliklə demək olar ki, artıq ay fiqurumun bir hissəsi hazır olmuş olacaq. Demək, gördüyünüz kimi arı kəsməni bir fiqura, bir aypalıya yapışdırdım. İndi digər aypalanı da ara kəsmənin digər hissəsinə, boş hissəsinə yapışdıracağım və fiqurum bununla da tamamlanır. Yenə deyirəm, burada qızıl qayda odur ki, biz fikir verməliyik ki, ara kəsmə aypalanın içəri tərəfində və dairə formasını itirmədən səliqəli şəkildə yapışsın. Demək, bu kardon ara kəsmə ki var, onu yapışdırandan sonra içərdən də çoxlu kleylər vurun ki, o açılmasın. Nə qədər içərisi çox kley olarsa, o qədər də möhkəm olar, çünki onun son içərisi görünməyəcək. Daha sonra gördüyünüz kimi bu çöl ara kəsməni üzərini örtürük. Enində bir kağızdan götürürük. O eninə qədər, o qədər kəsirik. Uzunluqdakı uzun da ola bilər. Sonra onu içəriyə qatlaya bilərik. Götürürük və həmin ara kəsməni kley vasitəsi ilə üzərini örtürük. Mən burada kəsdiyim kağız qısa olduğu üçün sonradan kəsib üstündən əlavə eləmişəm. Sonra keçirik içəri arı kəsməni hazırlamağına. İçəri arı kəsmənin də eni çöl arı kəsmənin eni ilə eyni olmalıdır. Çünki onlar bir-birlərinə demək olar paralel olurlar. İkisi də eni eyni olmalıdır. Niyə görə? Çünki ikisi də ayparaların içərisindən birləşir. Və məntiqən də fikirləşəndə ikisi də qarşı-qarşı olduğu üçün demək ki, bunların eyni olacaq. Sadəcə olaraq uzunluqlar fərqli olacaq. Çünki biri çöldən birləşib, ayparanın çöl uzunluğu böyükdür. İç uzunluğu qısadır. Ona görə də bir dənə uzunluq fərqi var. Amma çöl arı kəsmənində, içəri arı kəsmənində eyni ölçüdə olur. İçəri arı kəsmənində bayaqçı qayda ilə kardonlara, ayparalara yapışdırıram. Düz dairəvi formanın ətrafı ilə yapışdırıram. İçəridən yapışdırıram və çalışıram ki, nə çox içəri girməsin, nə çox çöldə qalmasın, səliqəli görünsün. Onun da üzərini soram, kağız vasitəsilə örtəcəm. Çöl arı kəsmənin üzərini kağızla örtəndə orada soqum qalmışdı, mən onu kəsməmişdim. Həmin kəsmədiyim hissini birbaşa içəri arı kəsmənin üstünə yapışdıracağım. Çatmayana qədər də kağız kəsib yenə üzərini örtəcəm. Burada çətin heç bir şey yoxdur. Səsimə diqqətlə qulaq assaz, hətta heç səsimi qulaq asmasaz belə, gördüklərinizə diqqətlə baxsaz, yəni bir məntiqlə də fikirləşəndə ki, bu aypara necə düzgün qalmalıdır, artıq onun uyğun özünüz də rahatlığını hazırlaya bilərsiniz. Əsas məsələ ayparam idi.
Atdıq indi, nə istəsəz götürə bilərsiniz. Məndə hazır dik atlıq var idi, onu götürdüm. Görürsünüz ki, üstü səliqəsizdir və onun kənarları kəsiləndə də pis idi, əyri-üyrü idi. Onun görə üzərinə örtmək üçün həmin abo kağızını istifadə edirəm. Əvvəlcə 200 skoş vurdum, kağız ora tam otursun deyə. Sonra kənarlarını qatladım. Çox uzun idi deyə kənarlarını kəsirəm. Yarım santim, maksimum 1 santim saxlayıram və içəriyə doğru silikon kleyləm. Qatlayıram, yapışdırıram. Dikin aşağısında rəhləmişəm zaten. Səliqəli olduğu üçün aşağısını kağız vurmağa ehtiyac yoxdur. Ayaqlardakı drill vasitəsilə belə ayaqlar tək-tək də satılır. Alıb özünüz də düzəldə bilərsiniz. Yəni drill vasitəsilə dikə yapışdırırsınız. Belə atlıq olur. Sizdə dik yoxdur, ayaq yoxdur. Hazır potunuzu götürə bilərsiniz. Al marketdə, nə bilim, nə alsan 1 manatda falan belə potunuzlar satılır. 2 manata, 1 manata. Elə potunuzu alıb üzərini spreylə rəngləyib onda da eləyə bilərsiniz. Yəni çox variantlar var. Və yaxud da pinoplastdan götürə bilərsiniz. Üstünə kardondan örtüb pinoplast atlıq yaradıb o formada da atlıq düzəldə bilərsiniz. Yəni sırf dik olmağının məcburiyyəti yoxdur. Ayı götürürük, istədiyiniz yerdən yapışdırırsınız. Məcburiyyət deyil ki, mən yapışdıran kimi yapışdırasınız. İstədiyiniz necə, fantaziyanız necə, çox formada ayı dikə yapışdıracaqsınız. Amma burada bir şey var. Ay paralarla iç ara kəsmə və çöl ara kəsmənin birləşdiyi yer var ki, nə qədər də biz onu səliqəli birləşdirsək, orada xırda boşluqlar görünür. Kağızların yapışdırdığı izlər görünür. Ona görə də oraları xırda bəzəklər vasitəsilə üzərini örtə bilərsiniz. Metrovoy qaşlar vasitəsilə və yaxud da burada məndə məsələn bənövşəyi xırda bir kurjeva kimi bir şeydir. Onun xüsusi adı var, amma unutmuşam. Ki, rahat o əyilə bilir də, dairəvi şeylərin kənarını yapışdırmaq ondan rahatdır. Onun vasitəsi ilə gördüyünüz kimi kənarlarını örtürəm ki, səliqəli görünsün. Zatən mənim rəng konseptim krem bənövşəyidir. Ona görə də kənarlarını bənövşəyə rəngdə örtdüm. Amma çöl tərəfinə isə, çöl arı kəsmənin üzərinə isə o bənövşəyidən məndə çatmadı deyə dekorativ kəndirlər var. İndi videoda görəcəksiniz. Həmin dekorativ kəndirlə üzərini örtdüm. Demək, bunlar da hər biri, baxın, indi görürsünüz dekorativ kəndiri, bunlar da hər biri material satılan yerlərdə satılır. Nə bilim, hədiyə bağlanan upakovka kağızları satılan yerlərdə də çox vaq olur. Yəni, harada materiallarsa soruşsanız, kurşevalar və dekorativ kəndir tapacaqsınız. Ayı istədiyiniz yerdən fantaziyavsa, dizaynavsa uyğun olaraq yapışdırırsınız. Bundan sonra mən istəyirəm ki, Quran kitab əlavə edim. Quran kitabını birbaşa qoysam, o alçaq qalacaq, ona görə ona atlıq lazımdır. Atlığı isə xırda bir pinoplast götürürəm. Yenə deyirəm, burada pinoplastın ölçüsünü verməyimin önəmi yoxdur. Özünüz də götürüb istədiyiniz ölçüyə kəsə bilərsiniz. Çünki sizin götürdüyünüz Quran kiçik də ola bilər, böyük də ola bilər və yaxud da sizin dikiniz kiçik ola bilər, dikiniz böyük ola bilər. Yəni, mən verən ölçü sizin üçün kiçik böyük məsələsi ola bilər. Sadəcə olaraq pinoplastın üstünü də kağız vasitəsini örtün ki, onun pinoplast olduğu və yaxud da səliqəsizliyi qalmasın. Demək, pinoplastı yapışdıracam, yeni yerini müəyyən eləyirəm və onun da üzərindən Quran kitabını yapışdıracam. Bilirəm ki, burada bəzi dırnaq arası ağıllı izləyicilər çıxacaq, deyəcəklər ki, ay Qurana kley dəydi, nə oldu? Əzizlərim, biz burada Quran kitabını ora xırdaca kley ilə vurmaqla heç bir dünya dağılmır, yəni bu böyük bir günah olmayacaq. Çünki onsuz da bu kitablar hazırlananda çap yerlərində də çox proseslərdən keçirlər. Əksinə, siz savab qazanırsınız ki, bəlkə də bu hədiyə gedəcək evdə həmin hansısa bir qız evinə aparılır və yaxud da hansısa bir insan evinə aparılır. Hər evdə Quran olmur. Bəlkə heç o evdə Quran yoxdur, amma siz o evə Quran bəxş eləmiş olursunuz. Və yaxud da Quran var, ikinci bir Quranı bəxş eləmiş olursunuz. Yəni, hər şeyə pozitiv yöndən baxaq. Bilirəm ki, burada da bəzi dırnaqarası ağıllı izləyicilər çıxıb, ay Qurana kley dəydi kimi cahil düşüncələri ilə özlərini kommentlərdə göstərə bilərlər. Ona görə əvvəlcədən qabaqlamaq istədim. Sonra dizayna uyğun olaraq, baxın, belə bir qablar var. Hansı ki, əslində bunlar daha çox xınaxonçalarında falan paylamalıq kimi istifadə olunur. Amma mən bunları həmişə baxanda Ramazan abı havası aldığım üçün istədim ki, onu Ramazan xonçasında da tətbiq edeyim. Plasmas qablardır. Mən bunu Sedrəkdə şirniyyatdan almışam. Yenə deyirəm, aksesuar satılan şəhərdə istənilən yerlərdən də tapa bilərsiniz. Qabları dikin üzərinə qoydum, gördüm çox alçaq qalır və Quranın altındakı pinoplast görünür. Ona görə də
Çox nazik penoplast onun da altına kəsdim ki, biraz hündürdə qalsın, daha səliqəli görünsün. Ümumiyyətlə, xonçaya nəyə yapışdırsanız fikir verin. Çox alçaq qalırsa, o nə qədər də gözəl olur olsun, yaxşı görünməyəcək. Onun altına əgər alçaq görünürsə sizin üçün, mütləq onun altına nəsə bir atlıq hazırlayın. Atlığı da ya kardondan hazırlayın, ya da ki, nəsə penoplastdan, nəsə bir şeydən atlıq hazırlayın ki, o daha biraz xırdaca olsa hündürlüyü atsın və daha qəşəng görünsün. Bu arada mən şəxsən səssiz bir mühit işləyə bilmirəm. Gərək mütləq arxa fonda nəsə səs geçsin və burada da iş görərkən elə serialı qoymuşdum ki, arxa fonda səsi gəlsin və anidən gördüm ki, bu kamerada düşür. Bilmirəm, sizdə necədir, siz səssiz mühit işləyə bilirsinizmi, yoxsa yox. Amma mən səssiz mühit işləyə bilmirəm. Necə keçirik gül yapışdırma hissəsinə. Demək, burada telefonumuza rəqqası qutardı və mən artıq dediyimizə rəqqi yığına qədər güllərin bir hissəsini yapışdırım. Çünki gülləri vurmaq elə də çətin deyil, tamamilə zövq məsələsi də burada qeyri-adi bir şey də yoxdur. İstədiyiniz formada, istədiyiniz zövq uyğun əlinizdə olan gülləri vura bilərsiniz. Və mən də krem və bənövşəyi tonlarda güllərdən istifadə elədim. Bura güllərimi yapışdırdım. Bundan sonra qabların altına kley vururam, o qızılı qabları onları da yapışdırıram və daha sonra isə konfetlərimi yapışdırmağa keçəcəm. Demək, burada mən 2 sıra kvadrat Agat səhvləmirəmsə firmasından konfetlərdir. Rus istehsalı bir sıra Rus istehsalı Asenniva şokoladıdır. Hansı ki onu Bravo-larda bütün böyük marketlərdə tapa bilərsiniz. Və digər hissəsini isə Ramazan xonçası olduğu üçün burada ya xurma ya da lokum mütləq olmalıdır. Ramazana aid bir şeylər, yəni spesifik bir şey olmalıdır. Düzünü desəm, çox qaçaraq hazırlandı bu sifariş. Bir saatin içərisində mən gecə bir gün əvvəldən bildim və mənim də bir gündən az vaxtım var idi, çatdırmalıydım. Yaxşı lokumlar da gəzib bəlkə tapa bilərdim, amma daha qəşək görülsün xonça. O anda mən lokum gəzib axtaracaq fikrim yox idi, vaxtım yox idi. Ona görə də mən özüm şokoladlı xurmalar düzəltdim. Hansı ki, xurmanın içərisində qoz var, badam var, bəzi iki cür düzəltdim. İçərisi qozlu və içərisi fındıqlı. İçərisi ağ şokoladlı və içərisi, daha doğrusu üstü ağ şokoladlı və üstü qara şokoladlı. Bu formaları düzəltdim. Bunlar hansı ki, ərəb səhifələrində, ərəblərin xonçalarında falan çox olur. Və mən də istədim ki, onu düzəldim. Çünki o formalarla sanki daha gözəl görünür xonça, daha baqat sanki görünür. Bilməm, yoxsa mənə elə gəlir. Daha sonra isə bu şokoladları yapışdırıram. Kley vuranda çalışın ki, şokoladlarımız kley lopayla vurmayın. Şokoladlarımız əriməsin, amma bu o demək deyil ki, kleyi çox da az vurun, külək vursun, aşırsın. Şokoladları, yəni, orta qıvamını tutmaq lazımdır. Və şokoladda yapışına qədər əlinizlə biraz saxlayın ki, onsuz da bir neçə saniyə yapışacaq. Yapışsın, sonra əlinizi çəkin. Mən şokoladların üstünü lentlə örtdüm, çünki o həm lent keçir, orada rəng şey olur, hamısı qızılı olanda göz yorucu olacaqdır, orada ben öfşəyə lent getdim. Həm də ki, şokoladları bir-birinə yapışdıranda lentlərinə kley dəyir və şokolad az zədələnmiş olur. Ona görə də o baxımdan da lentin köməyi var. Və bu formada şokoladlarımızı və xurmalarımızı yerləşdiririk. Yəni, xurmaların da altından kley vuranda çox az-az vurdum, çünki xurmanın şokoladları əriyə bilərdi.
Daha sonra qızılı qabların içərisinə də xurmaları qoydum və qapaqlarına biraz kley vurdum ki, o yolda gedərkən sürüşüb düşməsin. Bundan sonra bir dənə də bizim son etapımız belə bir təsbih var ki, təsbihi yerləşdiririk. Bu təsbihi də özüm hazırlamışam. Hazırlama videosunu kanalımda qoyacağım. Oradan da izləyib özünüz hazırlaya bilərsiniz və yaxud da hazır təsbih tapa bilərsiniz. Onu da istədiyiniz yerdən qoyursunuz. Bu videomuz da bu qədər. Ümid edirəm ki, videomuz sizin üçün yararlı oldu. Bəlkə də bəzi izləyicilər deyəcəklər, çox danışın, amma bütün məqsədim bildiyim bütün informasiyaları, etdiyim hər şeyi sizə açıq şəkildə deməkdir ki, sonra siz videoya baxanda deməyəsiniz ki, bu nə videoda heç nə başa düşmədik. Ona görə də çalışdığım qədər hər şeyi izah eləməyə çalışdım. Bugünlük bu qədər. Gələn videolarda görüşənə dək hələlik. Əgər videonu bəyəndinizsə, kanala abunə olmağı və video haqqındakı fikirlərinizi bildirməyi unutmayın. Hələlik.